Kürçayının ölkəmizdə olan hissəsində hepatit A virusunun yayılması barədə insanlar arasında məlumatlar yayılıb. İddialara görə Mingəçevir şəhər xəstəxanasında bir neçə nəfər şəxsdə bu virus aşkarlanıb. Yayılan bu söz söhbətlər isə vətəndaşlar arasında qorxuya səbəb olub. Əhali artıq çiğ sudan necə istifadə edəcəklərini bilmədiklərini qeyd ediblər. Kanal 13 olarak dərhal sözü gedən məsələ ilə bağlı Səhiyyə Nazirliyinə sorğu ünvanladıq. Sorğumuza Gigiyena və Epidemiologiya Mərkəzindən verilən məlumata görə dərhal daxil olan bildirişə əsasən araşdırma aparılıb. Kür çayından su nümunələri götürülüb və hepatit A virusu aşkar edilməyib deyə məlumatda qeyd edilib.